Yolu keçib mənzil başına çatmaq istəyənlər, sükanda hakimiyyəti əldən verənlər qəzaya uğrayıblar. Hadisələrin təfərrüatları nələrdən ibarətdir? Bunu indi biləcəksiniz. Paytaxtın Yasamalı rayonu Yeni Yasamalı yaşayış masivi Dadaş Bünyadzadə küçəsində dəhşətli hadisə baş verib. Avtoyuma məntəqəsində çalışan Yusif adlı şəxs yumaq üçün məntəqəyə gətirilmiş Toyota Prado markalı avtomobili qanunsuz götürərək idarə edərkən təmir sexinin qarşısında dayanmış Opel markalı avtomobilə çırpıb. Nəticədə avtomobilini təmir etdirən Opelin sürücüsü 29 yaşlı Salih Abdullayev maşını ilə divar arasında sıxılaraq ölüb. Qazağın 2-ci Şıxlı kənd ərazisində qəza qeydə alınıb. Yol qarşı tərəfə keçmək istəyən 18 yaşlı Tamaşa Məmmədovanı və onun həmyaşıdı Gülnur Mirzəliyevanı Tofaş markalı avtomobil vurub. Xəsarət alan hər iki piyada Qazax rayonu müalicə və diaqnostika mərkəzinə aparılıb. Onların vəziyyətinin qənaət bəxş olduğu bildirilir. Şirvan Salyan şosesində velosipedçinin vurulması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Rayon sakini Şahin Abbasov idarə etdiyi Hyundai markalı avtomobillə qəfildən qarşısına çıxan velosipedçini vurub. Nəticədə velosipedi idarə edən Şirvan sakini 51 yaşlı Allahverdi Rəcəbov kəllə beyin travması alıb. Yaralı Şirvan şəhər xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilib. Bakının Nəsimi rayonunda Rəşid Beypudov küçəsində də qəza baş verib. Elnur Ağamalıyev Opel markalı avtomobilin idarə etməsini itirib. Maşın səkidəki dəmir dirəklərə dəyərək dayanıb. Zərbənin gücündən avtomobildə olan sərnişin xəsarət alaraq bir saylı şəhər xəstəxanasına yerləşdirilib. Analoji hadisə Yasamal rayonu Tbilisi prospektində də qeyd alınıb. Şəki şəhər sakini Rafiq İsayev Daivo markalı avtomobili ilə prospektdə hərəkətdə olan zaman qəfil idarə etməni itirib. Avtomobil əvvəlcə səkiyə, daha sonra körpüyə çırpılıb. Nəticədə İsayev xəsarət alıb. Nəqliyyat vasitəsi deformasiyaya uğrayıb. Hadisə yerinə Bakı Şəhər Baş Polis İdarəsinin Dövlət Yol Polisi İdarəsinin əməkdaşları cəlb edilib.